Deməli, hərbiçilər 25 il hərbi xidmət keçdikdə, yaxud 30 il iş stajına malik olduq və onun 15 ilini hərbiçi kimi xidmət elədikdə, onlar pensiya çıxırdılar və sonradan dövlətin, yəni ehtiyata gedirdilər, pensiya alırdılar. Sonradan dövlətin ehtiyacları varsa, onlar işləyirdilərsə, yəni həm pensiya alırdılar, həm də dövlət onları gördüyü işə görə əmək haqqı verirdi. Amma indi deyirik ki, onlar ehtiyata buraxıldığı andan, yəni o işini artıq davam elətdirirsə, deməli, pensiya almaq hüququndan bunu məhrum edirik. Bu nə dərəcədə doğrudur? İnsan 25 il xidmət eləyib, pensiya fonduna pul ödəyib və öz pulunu geri alır o. Dövlət vermiş ki, ona o pulu. O sığorta fonduna o özü həmin vəsaiti ödəyib. Ona görə onları bundan məhrum eləmək, hesab eləyirəm ki, bu düzgün deyil. Həm də bu Əmək və Sosial Müdafiəsi Nazirliyinin yeni rəhbərliyi çalışır ki, insanlar daha çox az adam pensiya alsın, az adam ünvanlı sosial yardım alsın, pensiyaların məbləği azalsın